Bir neçə gün bundan öncə sosial şəbəkələrdə Bahar Muradovanın rəhbərliyi etdiyi dövlət qurumunda büdcə pullarının havaya sovrulması barədə iddialı bir məlumat paylaşılmışdı. Məlumatla əlaqədar olaraq dövlət qurumu açıqlama verib. Beləliklə, açıqlamanın olduğu kimi təqdim edirik. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsində keçirilmiş açıq tender müsabiqələri barədə məlumat. 15 avqust 2023-cü il tarixində bəzi media resurslarında Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin büdcəsinin icrası ilə bağlı həqiqətə uyğun olmayan məlumat yayılmışdı. Məlumatda Dövlət Komitəsi tərəfindən dövlət satın almalarına ayrılan maliyyə vəsaiti ilə bağlı onun 3 illik büdcə vəsaitini aşan şişirdilmiş rəqəmlər göstərilmiş və əsassız ittihamlar yer almışdı. Bu cür məlumatların ictimaiyyətdə çaşqınlıq yarada biləcəyini nəzərə alaraq aşağıdakı məlumatı diqqətinizə çatdırırıq. Nəzərə alınmalıdır ki, Dövlət Komitəsi dövlət büdcəsindən maliyyələşən təşkilat olaraq büdcə sistemi haqqında Azərbaycan Respublikası qanununa əsasən hər il maliyyə vəsaitlərinin hərəkətlərinə və istifadəsinə dair məlumatları Azərbaycan Respublikası Maliyyə Nazirliyinə və Azərbaycan Respublikası Hesablama Palatasına təqdim edir. Əlavə olaraq bildiririk ki, 2020-ci ildə COVID-19 pandemiyası səbəbindən Dövlət Komitəsi tərəfindən maliyyə tutumlu tədbirlərin sayı məhdud olmuşdu. 2021-ci ildə 432.462, 2022-ci ildə isə 999.098 və 2023-cü ildə 3.313.054 manat vəsait müqabilində tədbirlərin təşkili üzrə müqavilələr bağlamış və öhdəliklər yerinə yetirilmişdi. Qeyd edilmişdir ki, həyata keçirilən tədbirlər Dövlət Komitəsinin illik fəaliyyət planına əsasən ölkə rəhbərinin imzaladığı dövlət proqramları və milli fəaliyyət planları çərçivəsində komitənin üzərinə düşən vəzifələrin yerinə yetirilməsi ilə bağlı olur. Həmçinin bu tədbirlər ictimaiyyət və çoxsaylı mətbuat nümayəndələrinin iştirakı ilə keçirilir və bu barədə məlumatlar müxtəlif kütləvi informasiya vasitələrində dərc edilir. Hər il dövlət büdcəsindən ayrılmış vəsaitin təyinatı üzrə komitə tərəfindən dövlət satın almaları haqqında Azərbaycan Respublikası qanuna uyğun olaraq satın alma proseduru açıq tender həyata keçirilir. Satın alma proseduru elektron formada tender.gov.az portalı vasitəsilə aparılır. Bütün proses qanunvericiliyin tələblərinə uyğun olaraq şəffaf formada icra edilir. Açıq tender proseduru yekunlaşdıqdan sonra təqdim olunmuş sənədlər tender komissiyası tərəfindən qiymətləndirilir. Yekun protokol hazırlanır və komissiya üzvləri tərəfindən imzalanır. İmzalanmış protokol qeydə alınması üçün bu sahədə səlahiyyətli orqan olan İqtisadiyyat Nazirliyi yanında antinisar və istehlak bazarına nəzarət dövlət xidmətinə məktubla yollanır. Yekun protokolun nəticələri antinisar və istehlak bazarına nəzarət dövlət xidməti tərəfindən qeydiyyata alındıqdan sonra qalib təşkilat ilə müqavilə bağlanır və il ərzində öhdəliklər qarşılıqlı formada yüksək keyfiyyətlə həyata keçirilir. Dövlət Komitəsi media nümayəndələrinin informasiyanı almaq və yaymaq hüququna hörmətlə yanaşır, ictimaiyyətin diqqətini yanlış istiqamətə yönləndirən məlumatların yayılması yolu ilə oxucu sayını artırmaq niyyətində olan media subyektlərini bu məqsədlərinə çatmaq üçün konstruktiv yanaşma sərgiləməyə çağırmaqla yanaşı, belə əməllərə görə qanunvericilikdə müvafiq məsuliyyət nəzərdə tutulduğunu bir daha xatırlatmağı da vacib hesab edir deyə qurumun açıqlamasında qeyd olunur.